إنما المؤمنون الذين إذا ذكر الله وجلت قلوبهم Ve Allah Subhanahu ve Teala deyir ki: "Fələ tədu məallahi əhədə." Allahla yanaşı heç kəsə dua etmə. Bu birinci növdür. O da nədir? İbadət duası. İbadət duası. Yəni bütün ibadətlər dua adlanır. Niyə görə bütün ibadətlər dua adlanır? Alimlər deyirlər ki, çünki Allaha ibadət edən bütün abidlər o ibadətləri ilə edə bilir ki, Allaha bu əməllə dua edirlər. Bu əməllə Allahdan istəyirlər. Elə bil ki, Allahdan əməliyyən istəyirlər. Yəni, əməlləri ilə istəyirlər. Əməllə istəyirlər. Sən namaz qılırsan, sənin halının həqiqəti odur ki, sənin halının dili, halının dini deyir ki, ya Allah, mən namaz qılıram, məni bağışla bu namazla. Oruç tutursan, sənin halının dili deyir ki, ey Allah, bu oruzla mənə rəhm eylə. Deməli, işin həqiqəti nədir? İbadət, əməllə olunan sual, istək olunduğuna görə ibadət, bütün ibadətlərə nə deyilir? Dua deyilir. Çünki halın dilidir ibadət və halın tələbidir. Halın istəyidir. Bu birdir. Yəni, dua keçəndə Quran-ı Kərimdə məqsəd, birinci məqsəd ibadət duasıdır.